Haqsızlıq içirə sən ey lal olub susan qadın. Qərib tənhalığında öfkəsin qucan qadın. Səbri darağac edib özünü asan qadın. Üzün pak, gözün gülür, hər an təbəssümlüsən. And ola o Allaha, sən yalandan gülürsən. Günah mənimdir deyib, özünü qınayırsan. Yaşadığın hər günü qürub, günəh sayırsan. Susxun durub, bəlkə də hər kəsi sınayırsan. Gecələr yatır, ölür, sübh səhər dirilirsən. And ola o Allaha, sən yalandan görürsən. Yuvasında bir qərib qaranquşa bənzədin. Baharın ortasında soyuq qışa bənzədin. Sərtləşdi əl ayağın, qaya daşa bənzədin. Kipriyin kölgəsində sığınıb gizlənmisən. And ola o Allaha, sən yalandan gülürsən. O nakam arzuları yada salırsan hərdən. Qırılan ümidlərə düyün vurursan hərdən. Uçurub xəyalları gah da qurursan hərdən. Sən cənnətin qızısan. Göylərdən süzülmüsən. And ola o Allaha, sən yalandan gülürsən. Sən cənnətin qızısan. Buluddan süzülmüsən. And ola o Allaha, sən yalandan gülürsən. Şeirin müəllifi Səadət Qərib.